Bugün keçiriləcək Sivasspor-Qarabağ qarşılaşması hər iki komanda üçün həlledici önəm daşıyır. Belə ki, iki turdan sonra Qarabağ və Sivasporun aktivində heç bir xal yoxdur. Bu görüşdə məğlub olan tərəf digər maçın nəticəsindən asılı olaraq Avrokuboklarla vidalaşa bilər. Bu səbəbdən qarşılaşmanın gərgin mübarizə şəraitində keçəcəyini söyləmək olar. Heyət sarıdan Qarabağın vəziyyəti daha yaxşıdır. Adam klubunun heyətində zədəli və ya cəzalı futbolçu yoxdur. Eyni sözleri Sivasspor klubu hakkında demək olmaz. Türkiye temsilcisinde Ziya Erdal, Aurun Apindangoe ve Jorge Felix'in zede sebebinden oynamayacağı dəqiqdir. Bundan başka Samba Kamara da ceza sebebinden maçı bırakmalı olacak. Her iki klubun baş məşqçisi de görüşün final abovasında keçeceğini ve yalnız qələbə üçün meydana çıkacaklarını bildiriblər. Çok vacibdir her iki komanda için. Düşünürüm ki, elbette ki, hem Sivasspor, hem biz çox istərdik ki, yarın ki maçda maksimum nəticə əldə etməyə. Baxmayaraq ki, bugün Türkiye Süper Ligi ilə Azərbaycan Premier Ligasının fərqi var. Buna baxmayaraq biz yarın maksimum gözəl oyun və yaxşı nəticə əldə etmək üçün meydana çıxacağıq. Və hər iki takıma, hər iki komandaya başarılar arzulayıram. Her şeyden önce Qarabağ takımına biz hoş geldin diyoruz. Kardeş takımımız, kardeş ülkemiz. Ve onların acılarını da paylaşıyoruz. Ve depremde kaybettiğimiz bütün kardeşlerimizin de acılarını paylaşıyoruz. Hepsini Allah rahmet eylesin. Biz tabii ki dost bir ülkeyiz. Ama sahada da tabii ki mücadele edeceğiz. İki tarafta kazanmak için olacak. Biz de kazanmak için olacağız. Şimdi bizim bu maçı mutlaka iyi bir şekilde bitirmemiz gerekiyor. Çünkü iddiamızı devam ettirmemiz için çok önemli. Sivas yeni 4 Eylül stadionunda keçiriləcək qarşılaşma Ağdam klubunun qardaş Türkiyə təmsilçiləri ilə ilk dueli olacaq. Maç Bakı vaxtı ilə saat 21:55-də start götürəcək. Görüşü İsveçrədən olan hakimlər briqadası idarə edəcək. Qeyd edək ki, ötən gün Sivasa yollanan Qarabağ klubu Sivas Havalimanında xoş sürprizlə qarşılanıb. Sivas Valiliyi və Sivas Milli Təhsil İdarəsi, komandanın baş məşqçisi Qurban Qurbanova, gül dəstəsi, Türkiyə bayrağı və Qurani Kərim hədiyə ediblər. Daha sonra xüsusi ansambl Azərbaycan və Türkiyənin dövlət himlərini səsləndiriblər.